Elə vurulmuşam ulu Şirvana, ötən günü ayı ili gözəldi. Körpələrin şirin ana sözləri, təzəcə açılan dili gözəldi. Şəhərdən çıxırsan, gedirsən kəndə, gözəllik insanı salır kəməndə, əmliyin ətini şişə çəkəndə, bəzənmiş süfrəsi eli gözəldi. Hər yana baxırsan, bağı, bostanı, şair ilham alır, yazır dastanı, hər kəsin əlində varsa imkanı, qurub yaratdığı əli gözəldi. Çıxanda dağların köksünə sarı, insana ruh verir dövləti, varı, güneydə kəkotu, quzeydə qarı, şirin-şirin əsən yeli gözəldi. Çaylının söhbəti sözü vətəndir, yazdığı misranın özü vətəndir, ən dadlı niməti, duzu vətəndir, saldığı ləpiri izi gözəldir, saldığı ləpiri izi gözəldir.